Bəli, salıb, buyur. Məndə artıq belə bir təəssürat yarandı ki, indi hal-hazırda ki, burada bir çox insanlar bilirmiş ki, hədəf mənəmmiş. Məndə və məndən bildirməyiblər, belə bir təəssürat yarandı. Bəlkə də səhv edirəm. Talib, mən fikirləşim ki, son 10 dəqiqədə yox idin sən belişdə deyəsən. Son 10 dəqiqədə konkret olaraq Vüqarın adı çək. Mərbə xanım dedi ki, dəyişdi, üzr istəyirəm, onda mən sən. Səhv məndə. Əlbəttə, onda, bəli, bəli, düz fikirləşirsən. Artıq oyuna qoşuldun, təbrik edirəm. Bəli, buyur, buyur əzim. Pis elədi, ana az vaxt lazım idi. Buyur, buyur əzim. Burada olan iştirakçıların içində ən az efirdə olan mən olmuşam, ən az efirdə görünən. Yəni ona görə bir o qədər güvənmirdim. Amma bugün bir neçə insan mənə bir çox sözlər dedi. Onlardan biri də ki, kifayət qədər bu işin adını çəkməyəcəm. Analiz edən insanlardan biri dedi ki, səni heç kim birbaşa mübarizə çağırmayacaq. Sən qəflətən bilinmədən çıxardacaqlar səni. O da var. Bəli, o da var. Nəticəyə baxaq, bu dəqiqə olan nəticələ belədi. Gəlin baxaq, görə vəziyyət nə yerdədir. 45.72% kifayət səs verən tamaşaçı qalsın deyir, geçsin deyənlərin səs faizi 54.28%. Vüqar nəyəsə arxayın olub, bax belə bir işarələrdə, Mehribaxan, kim, qızlar, kim dəstəyinə gəl? Oğlanlardan, kişilərdən kimsə varmı ki, Mehribaxanın dəstəyinə gəlsin? Varmı elə bir insan? Var, Aksana Rəsulova. Bəli, Aksana Rəsulova iştirakçı deyil, amma qəlbimizdə olan dostumuzdur. Aksana, xoş gördük sən əzim. Sağ ol, təşəkkür edəm, Murad mənim. Deməli, hamınızı alqışlayıram, salamlayıram. Mən buradan, mənim favoritim tam başqa bir insandır. Bugünləri çıxmayıb bura. Eşad Xosadır mənim favoritim. Amma mənim anaların ürəyi düzdür. Mənim anam bugünləri, dünən mənə dedi ki, bugünləri mütləq sən maşın şoya get. Və orada de ki, mənim anam şəxsən Mehriban xanıma böyük dəstədir. Və Mehriban xanım bugün, bu indiki, yəni ki, günlərdə bir serialda çəkilib və serialda Mehriban xanlar var, mənim həm xalam, həm anam obrazındadır və mən Mehriban xanıma dəstəyəm. Mən istəyərdim ki, bütün analar, bütün qadınlar Mehriban xanıma dəstək olsunlar və çox az qalıb, çox az qalıb xayiş edirəm, göndərin səslərinizi, əsirgəməyin. Aydındır, aydındır, təşəkkür edirəm.